أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وصلى الله على سيدنا محمد وآله الطاهرين. Bəhsimiz bunun barəsindəydi. Aya İmam Əli əleyhissalamın övladlarının adı Əbu Bəkir, Ömər, Osman olub ya yox? Bundan qabaq bəhsimiz bu barədə oldu ki, məntiq və ağıl baxımından, sağlam düşüncə baxımından ad məsələsi elmi bəhs deyil, heç də birinin adının və başqasının adı olması əlaqələrin, münasibətlərin daha da isti və normal olduğuna, yaxud da ki, əlaqələrin soyuq olduğuna dəlalət etmir. Amma ikinci bəhsimiz bunun barəsindədir ki, tarixi sənədlərlə araşdıraq, görək doğrudan da belə bir ad olub ya yox. Bəhsimiz bunun barəsindədir. Birinci, Əbu Bəkir adı barəsində. Əbu Bəkir adı barəsində tarixdə məlumatlar var. Amma burada bir neçə nöqtəyə diqqət olunmalıdır. Birinci nöqtə, Əbu Bəkir ad yox, künyədir. Ərəb dilində bir var ad, bir var ləqəb, bir var künyə. Əbu Bəkirin öz adı, Əbdülkəbə deyiblər, Ətiq deyiblər, Abdullah deyiblər, ixtilaflar da var. İndi, əgər imam öz uşağının adını Əbu Bəkirin şərəfinə, ona olan məhəbbətinə, ona olan əlaqəsinə görə qoymuşdursa, Əbu Bəkir özü dedi ki, künyədir, elə onun adın qoyardı. İmam niyə onun adını qoymadı? Abdullah, Əbdülkəbə, Ətiq. Əbu Bəkir ad deyil ki, ərəbdə Əbu Bəkir adlanan ad yoxdur. Ad Abdullahdır, Əbu Bəkirin adı Abdullah. Ətiqdir, dedi, Əbdülkəbədir, ixtilaflar var adında. Əgər imam ona xatir, onunla arası yaxşı olduğuna görə, onun şərəfinə, onun hörmətinə uşağına adın qoymuşdursa, gərək onun adın qoyaydı, künyə qoymayaydı. 2. Əbu Bəkirin özü künyədir. Künyə bəzən insanın özü tərəfindən yox, valideyni tərəfindən yox, ətrafda olan insanlar tərəfindən də künyə o insana verilə bilər. Necə ki, bunu biz oxşada bilərik bizim öz zamanımızda, ətrafımızda bəzi insanlara verilən ləqəblər. O ləqəbi özünə o seçməyib. O tanınmaq üçün olan adı özünə o seçməyib. Sadəcə ətrafında olan insanlar o adı ona veriblər. İndi niyə ona adı veriblər? Dövründə tanınmış bir adı seçib, künyəni seçib ona verirlər. Onun adı ilə nəsə o biri adına bağlılıq olur, ola bilsin bu adı veriblər. Necə ki, baxırıq tarixə, bəzi yerdə bu uşağın adı Abdullah olub, ola bilsin bunun adı Abdullah və Əbu Bəkirin də adı Abdullah, elə künyə ki, Əbu Bəkir də onu da götürüb bu uşağa cəmat veriblər. Künyənin seçimi insanın özündə deyil, künyəni başqalarda seçə bilər və bu heç də əlimizdə bir mətin, bir dəlil, mənbə yoxdur ki, imam bu künyəni özü öz övladına vermiş olsun, Əbu Bəkir künyəsini. Bu iki. Üçüncüsü, bəs uşağın adı nə olub? Baxırıq tarixə, uşağın adını Əhl-i sünnə qardaşlarımızın alimləri də bir neçə ad qeyd ediblər. Birinci ad, uşağın adı Abdullah olub. Əbul-Müəyyid Əl-Müvəffəq İbni Əhməd Xarəzmi Məqtəl-ül-Hüseyn kitabında 2-ci cild səhifə 28-də. O cümlədən Əbul-Həsən Əli İbni Muhamməd Ələvi Nəcmüddin Əl-Mücdi kitabında səhifə 17-də deyir Əbu Bəkir İbni Əli və ismuhu Abdullah. Əbu Bəkir İbni Əli, amma adın olub Abdullah olub bunun. 2. Adı Muhamməd olub. Bunu kim deyib? Əbul-Həsən Əli İbn-Hüseyn Məsudi, tarix alimlərindəndir. Bir kitab yazıb, Ət-Tənbih vəl-İşraf. İkincisi, İbn-i Bətriq, Ət-Tənbih vəl-İşrafın səhifəsini deyim, səhifə 297. İbn-i Bətriq, Umdət-i Oyun kitabında səhifə 29. İbn-i Səbbaq Maliki, Əl-Füsulul Mühümmə, səhifə 141. Buyurur ki, Muhammedun ilə Əsğər, adı bunun kiçik Muhammed olub, Muhammedun ilə Əsğər, amma Əl-Mükənna künyəsi isə Əbu Bəkir. Künyəsi Əbu Bəkir olub bunun. Üçüncü nəzər. Adı Əbdürrəhman olub. Bunu kim deyib? Əhməd İbni Əli Məqrizi İttiazul Hünəfa kitabında səhifə 5-də. Belə buyurur. Əbdürrəhman Əlləzi Yükənna Əbu Bəkir. Adı Əbdürrəhmandır ki, künyəsi nə deyilir? Əbu Bəkir deyilir. Dördüncü. Ümumiyyətlə, bunun adı bilinmir. Bunu kim deyib? Əbul-Fərəc İsfəhani, Əhl-i sünnə alimidir. Kitab yazmışdır. Kitabın adı Məqatül-Məqatülü-Talibindir. O kitabında belə deyir.
Abu Bakr ibn Ali, Ali ibn Abi Talib, lem yu'raf ismuhu. Abul Faraz İsfahani, Maqatilut Talibin li Abul Faraz İsfahani. Bu kitabda Abu Bakr ibn Ali ibn Abi Talib hayatı barasında yazır. Lem yu'raf ismuhu. Adı bilinmir. Ve ummuhu Leyla binti Mes'ud. Ahl-i Sünnə alimi deyir ki, bunun adı bilinmir. Künyəsi Əbu Bəkr olub. İndi bugün kimsə künyə ilə cəmatı aldadıb. Künyə Əbu Bəkr adı olub. Əbu Bəkr deyilmişdir. Onunla mövzunu belə qoymaq istəyirsə ortaya, deməli onun adı imamın tərəfindən və imamın nəzəri ilə qoyulmuşdur. Bu heç də qəbul olmuş nəzər deyil. Deməli, bir, Əbu Bəkr ad deyil. Əgər Əbu Bəkr hörməti var isə, onun adını Ətiq, Abdullah, Abdülkəbə qoyardı. İki, künyədir. Künyəni insan özü də bəzən seçmir, valideyni seçmir, ətrafda olan insanlar bəzən insana künyə qoyur. Sanki bizim zamanımızda olan bəzi ləqəblər kimi insanlara o künyəni ləqəbi verirlər. Üçüncüsü də budur ki, tarixdə onun adında ixtilaf var. Bu, Əbu Bəkr adı ilə bağlı idi.